Paytaxtın Suraxanı rayonu Zığ qəsəbəsinin sakinlərinin evləri sözün həqiqi mənasında başlarına uçur. Sakinlərin bir çoxunun evi yaşanmasala düşüb, hətta Fövqəladə Hallar Nazirliyi də evlərin qəzalı vəziyyətdə olması haqda rəy verib. İndi isə sakinlərin tələbi onların ərazidən köçürülməsidir. Sakinlər deyir ki, bir çox ailə ərazidən köçürülüb. Torpaq və kompensasiya ilə təmin olunub, lakin onlarla maraqlanan yoxdur. Bir neçə dəfə Suraxanı rayon icra hakimiyyətinin başçısı ilə görüşməyə cəhd etsələr də istəkləri alınmayıb. Daha ətraflı sakinlərin dilindən eşitdik. Mən İsmail Vüsal Məhəmmədoğlu. Suraxanı rayonu Zığ kəndində qəsəbəsində yaşayırıq. Evlərimiz dəhşətli dərəcədə qəzalı vəziyyətdədir. Yəni bizim bu işimizə hal-hazırda baxan yoxdur. Yəni o vəziyyətdədir ki, ev başımıza uçmaq vəziyyətindədir. Nə qədər adam sizin kimi yaşayır burada? 40-50 ailə. Çox olar, çox. 50-60 rahat var. Hal-hazırda bir 50-60 adam var rahat. Rahat var. Nə vaxtdan başlayıb evlər uçmağa? Nə vaxtdan? 2007-ci ildə tikilib ev. 2007-dən hal-hazırda çartlaya-çartlaya gedir. Yəni evdə oturanda baxırıq ki, yəni də səslərdən bilir ki, yəni cırla-cırla gedir ev. O vəziyyətə düşüb. Son zamanlar laf pis vəziyyətə düşüb hal-hazırda. Yəni ilanlar, kərtənkələ, nə oldu gəlir dana, böl-böcək, hər şey gəlir o vəziyyətdədir. Aidiyyət qurumlar nə deyir sizə? Aidiyyəti qurumlar hamısına yazmışıq ərizə şəklində, post yoluna göndərmişik, qaynar xəttlərinə zəng eləmişik. Demək ki, Ekologiya Təbii Sərvətlər Nazirliyindən gəliblər, baxıblar, sağ olsunlar, onlar müraciət eləmişik gəliblər. Amma Ekologiyadan Fövqəladə Hallar Nazirliyindən gələn yoxdur. Yəni bizim şikayətimizə baxan yoxdur, o vəziyyətdəyik. Yəni bunların fikri odur ki, yəni bizim başımıza uçsun, ailə uşaqla evin altında qalaq. Öləndən sonra hə, onda baxacaqlar. Yəni bunların fikri budur. Biz də cənab prezidentimizdən xahiş edirik ki, ola bilər bəlkə çox şey bildirmirlər ona, çatmır prezidentimizə, Mehriban xanıma. Xahiş edirik ki, yəni baxsınlar, bunlara bir əncam eləsinlər, bir əmr versinlər ki, yəni bu insanların şikayətinə, bu insanları bir yana köçürsünlər, pul versinlər, köməkdarlıq eləsinlər. Olmaz da haçana qədər. Bir partiya köçürülüb, iki partiya köçürülüb, indi üçüncü partiyada daha da çox qəzalı vəziyyətdə evlər var, amma baxan yoxdur. Yəni şikayətimizə baxan yoxdur. Oturublar otaqlarında, kondisioneri otaqlarında. Haçan gedirik, sonra gələrsiniz. Haçan gedirik, baxan yoxdur. Yəni o vəziyyətdə az qalırlar ki, da qovalıyalar o vəziyyətdədir. Bizi baxan yoxdur. Biz güvənirik, Mehriban xanıma güvənirik. Onlardan kömək istəyirik. Dillənəndə də çağırırsa onları, deyib, sürüşmədir. Taki-tak gedəcək. Biz o taki-taki gözləməklə kimsə bu ölməlidir. Ondan sonra bir nəticə çıxardacaqlar. Mümkündür. Burada yaşamaq mümkündür. Heç bir şəraiti yox, marşrutu yox, heç bir şey. Onlar gəlib özləri bilir ki, eliblər, qəzalıdır. Baxan yoxdur. Nasıl çəkiliş eliblər, görüblər. Özləri görüb ki, nə hallıdır. Ev qorxuludur. Çox pis vəziyyətdədir. Amma baxan yoxdur. Kimsə düşər, hansı uşağın üstə düşər, hansı ev odaya qızın evi düşür, qonşunun evinin üstünə gəldilər. İki dəfə gəlib baxıblar. İcradan da gəliblər, fövqəladan da gəliblər. Baxıblar, amma heç nə eləmirlər. Hə, baxacaq, xəbər verəcək, heç nə də demirlər. Tam necə yaşayırsınız bəs belə? Qorxu içində, qorxu içində. Nə bilərəm, gətirib evimdə saxlayıram, aman uçar. Amma deyirəm, neçə gün, uşaq neçə gün gətirib mənim yanımda qalsın? Mənim evimdə neçə gün qalsın? Qorxu içində. Bax, özü çəkir, bu dəqiqə gir, çəkə bilərsiniz. Aparın bu dəqiqə, çəkin, baxın, göstərin. 7 uşaqlar. Çoxu çox oğul, deyiləsi döyülür, başına dönüm, qadan alım. Valla, billa. İki partiyaya gedib, üçüncüdür, xeyrətdə var. Bu bir ev döyülür, iki ev döyülür, üç evdə çıxıb kirədə qalalar. Çoxdur, ev çoxdur. Bir-bir çəksinlər, baxdı, çəkiliblər. Gəlib özü, fövqəladə bircə-bircə hamısını çəkibdir də, hamısından xəbərdarlıq eləyibdir. Rəy verib ki, hə, baxılacaq, haçan baxılacaq. Ev ki, hansı ailəsə yerə batandan sonra mı bu baxılacaq bu evə? Belə şey ola bilməz. Biz haldayıq. Belə olmaz. Siz ancaq nazirliyə şikayət edin ki, bütçədən vəsait ayrılsın sizin köçürməyiniz üçün. Bizlik burada heç nə yoxdur. Biz də dəfələrlə getmişik icra hakimiyyətinə, Nazirlər Kabinetinə müraciət eləmişik ərizə şəklində ki, bizə cavab gəlib ki, biz düzdə o vaxtı 5-10 nəfər getmişdik. Cavab gəldi ki, sizin işinizə baxılması üçün Bakı şəhəri icra hakimiyyətinə, rayon Suraxanı rayon icra hakimiyyətinə göndərilib. Amma 5 ayda bir dənə o qurumlardan gələn yoxdur ki, ay kişi ölmüsən, qalmışsan. Heç kəs maraqlanmır. Maraqlanan yoxdur. Bir dəfə səsi biraz hakimlə danışırsan, sırası polislərdən yığılışırlar ətrafa, hə, sözü yığışdırırlar, gedərsən bölməyə. Qorxuzurlar cəmatı. Amma baxan yoxdur.
Yəni bunu prezidentə də çatdıran yoxdur ki, prezident görsün ki, bunun vətəndaşları nə haldadır. Hamısı gizlədirlər, bir səs sakitləşsin, bax belə bir məsələdir. Onlara güvənirik. Evdə oturmaq olmaz, qardaş. Gecə oturursan evdə görürsən tak tuk divarlardan səslər gəlir. Divarlar partiya partiya gedir. Libo evə get bax ki nə. Fövqəladənin rəyi var ki, zəng edib fövqəladə şibəsi rəy vermirsən. Deyir qardaş, mən rəy vermişəm ki, o evdə yaşama. Ev başa uçacaq, mən cavab verməyəcəm. Cavab verən icra hakimiyyətidir. Deyirəm ki, qardaş, yazmışsan burada cavab başıma düşəcək ev. Nə cavab verəsən? Deyir, uçanda cavab verirəm. Mənim ölməyimi gəlir, ölmə mənim nə cavab verəcək bu adam? İcra verməyərdi da, o vaxtı torpaq verməyərdi. Əgər bura sürükən zonası idi, əgər bilirdisə, niyə torpaq, qiymət danışıb torpaqları satırdı? Torpağa kimin almışsa? Niyə icazə verirdi? Hamı torpağını alıb tikibdi da, ev tikibdi. İcradan alınıbdı da hamı. Heç kim də öz başımıza, mən öz başıma ev tikə bilərəm. Haqla danışıb, haqla torpaq alıb ev deymişəm. Elə şey olar. Əlbəttə ki, icra. İcra o vaxtı gedəndə, torpaq istəyəndə, müraciət edəndə, bu torpağı mən alıram ev tikməyə, mən yaşayış üçün. Nə qiymət danışırdı onda? Nə verirdi? Deyərdi, ora olmaz, qəti olmaz, ora sürüşcən zonasıdır. Nə o sözü demirdi o vaxtı? İndi də hamısı sürüşcən zonası olub, ay ol, qadan alıb. Hamı da alıb, tikib, nə eləsin? Nəfər sahibi, uşağı var, ailəsi var. Nə qədər kirələrdə qalsın, nə qədər qohum evində qalsın, yaşayırlar da gəlib. İki qardaş bir evdə yaşaya bilməyib, ayrılıblar, torpaq alıb çıxıb. Biri çıxıb, biri qalıb o evdə, ata yurdunda. Və belə-belə qızıldı, çoxalıbdı. Bəs indi bu nə eləməlidir? Bax, icraya hamı gedib, icranın əli ilə, sənədlə almışıq. Elə öz başımıza gəlib torpağı götürüb dam deyməmişik ki. İndi də arxasında dursun, onun yoluna qoysun. Hamının körpəsi var evində, əskəri var, uşağı var. Belə olmaz ki. Belə yaşayış olmaz bu evlərdə. Ham torpaq vergisi, rüsumlar ödəyirsiniz siz? Bəzi niyə ödəmirik ki? Hamı da ödəyir, işıq ödəyirik, su ödəyirik. Hamısına, oğul, elə şey olar, harada yaşayırıq biz? Bura Azərbaycandır ki, keçələr, hər şeydən keçələr. Burada keçmək yoxdur, Azərbaycanda elə şey yoxdur. Sən nə danışırsan? Bəs sizi qanunsuz tikirlərə niyə işıq, qaz, su xətləri çəkilir? Bizə qanunsuz deyil, o vaxtı qanunla veriblər bizə. Amma indi qanunla verdilər, gətdilər. Qanunla tikmişəm, yaşamışam. Mən şəxsə öz qızıma vermişəm, tikib qoymuşam içinə, qanunla. İşıq pulu, torpaq pulu, hamısını da ödüyüb, deyək, kağızlar gətirim, göstərim. Amma ki, indi ev uçur, gəlib baxan yoxdur. Ev uçur, ev belə gedir qonşun evinə. Gedərsiniz, çəkə də bilərsiniz. Aparım, çəkdirim. Ev gedir qonşun evinə. Amma gəldilər, icradan da gətirdim, ərzə yazdım, gətirdim. Ondan getdim, fövqəladan gətirdim. Nə olsun, gəlib çəkib, fövqəladan çəkib gedib, biz sizə xəbərdarlıq eləyəcəyik. Haçan eləyəsiniz. O uşağın üstünü ev aşanda mı eləyəcəksiniz? Haçan eləyəcəksiniz o? Gələcəyin əsgəri böyüyür. Gələcəyin əsgəri böyüyür, əlbəttə. Ona görə mi, öləndən sonra mı gələcəksiniz, əliyağa düşəcəksiniz? Hansı evdə ki, o ailə yerə batandan sonra mı əliyağa düşəcəksiniz? Belə olmaz ki. Belə olmaz, buna baxınmaq lazımdır. Yalan deyil ki, bu göz qama bir evdir, iki evdir. Hamının da sənəti əlində, hamının sübutu əlində, hamının evi elədir, hamının. Bu bir evdir, 5-10 deyil, 20 evi deyil. Oğul, bütün babacığın döşün, bu diklərin hamısının evi belədir. Hamısının çox ev belədir. Belə olmaz. İcra başçınızla görüşə bilirsiniz, yoxsa? Yox, başçınızla. Ərzə yazmışıq, ərzəmizi göndərib fövqaladıya, fövqaladan gəlir. Yox, yox, elə paralelar adam, elə qapıda duran adam, elə susur ki, adam siymiş dala qaydır. Yox, yox. Yox, icraya ərzə yazıb vermişik, ərzə gəlib, göndərib fövqəladıya. Fövqəladan da gəlib baxış keçiriblər, çəkiblər şəkilini, hamısını. Amma nə olsun ki, bax, indi lazımdır arxada durmaq. Bax, qardaş, fövqəladanın bizə verdiyi sənədlərdir. Dövlət rüsumunu ödəmişik. Bax, fikir versən, fövqəladanın verdiyi rəylərdir, axtardı. Yəni, konkret deyir ki, burada yaşamaq olmaz. Çox pis vəziyyət. Yaşamaq mümkün deyil. Yox, indi bir söz deyək də sizə, əgər bunu Fövqəladə Hallar Naziri kimi qurum qoyublarsa, bu mənə icazə vermirsə burada yaşamağa, deməli bu qəzalı vəziyyətdədir. Fövqəladə hallı o? Fövqəladə elə bir qurumdur ki, fikir ver, elə bir qurumdur ki, buna deyir ki, olmaz. Qətiyyən yaşamaq olmaz. Burada şamı qalıb belənsin, kimə deyəcəksən dərdi, kimə deyəcəksən. Hamı elə oturub kreslo arxasında, amma fikirləşmir ki, cəmaat burada nə zulüm çək. Bəs evləriniz başınıza uçur, nə etmək fikrindəsiniz? Evlərimiz başımıza uçur, deyəndə uçur. Düşmüşük ona görə əl-əyəqa ki, bir kimə müraciət edirik, ardın kim baxacaq, nə deyəcəklər, kimin canı yanacaq, kimin bu xalqa bir yazığı gələcək. Ona görə belə yığılmışa düşmüşük əl-əyəqa. Hələ bu nədir ki, çox adam var.
Çoxdur, çox. İndi bunlar elə belə 5-6 qonşudur burada yığılmışıq. Hələ zığın yarı faizi belədir.